Necə söz? Nə var, nə yox? Mən bir kəlmə ağız açdım sizə. Dedim Valideyn Komitəsinin sədrinə. Məryəm siyahı tutsun. Kimin nəyə gücü satırsa məcburiyyət yoxdur. Amma eləməlisiniz. Özünüz bilirsiniz ki, istədiyiniz o dərsdən qaçırsınız. İstəyəndə qalırsınız. Dərslərin bütün fənləri oxumursunuz. Bunlar hamısı bəs nəzərə alınmış ki, sizə nə hesabına hörmət olunacaq. O bir siniflər nə yaxşı sakit yığıb da verib də. İndi burada sizdən elə bir məbləğ istənilmir ki, gücü çatan məbləği gətirin sabah təcili kim vermək istəyir. Kim vermək istəyirsə, amma mənə davı ilə lazımdır. Məryəmə verin, siyahını tutsun, versin, təhvil versin Valideyn Komitəsinin sədrinə. O da indi nə var, nə yox, orada böyüsün, özü bilir nə eləyəcək. Belə olmaz da, az qalıb tətil başlayıb, bir dənə sizin sinif qalıb. Bütün siniflər verib, niyə bilirsiniz ki? Bəs sizə nə üçün hörmət olmalı, sizə niyə göz yumurlar? İstədiyi 100 vaxt qaçırsınız, istədiyi çıxır. Siz də bir nəzərə alın, bayram deyil də bir dəfə olan şeydir. Ki o da dinməsin də, deyilsin, omuza o da göz yumsun. Sabah hələ imtihanlarınız var, gələcəkdə problemlər çoxdur. O birilər bəni el dəli deyil ki, verirlər. Demək lazımdır da. Adamı sayarsan, hörmət deyil, hörmətə bağlıdır. Sizdən heç nə istənilmir. Gücünüz nəyə çatır, gətirin, səhər verin. Səhərdən o analoji da özünüz bilməyirsiniz.